In very cold parts of the world, scientists are studying the ice. This is one way to get information about the past. Sometimes, for example, they find plants and animals frozen in the ice. When plants and animals are frozen, they don't change. They stay the same for thousands of years. Russian scientists have recently found an animal called a mammoth in the ice. There are no mammoths alive today. They lived thousands of years ago. This animal looked like an elephant, with a long nose and long tusks. But it was even larger than an elephant. The scientists kept the mammoth frozen and studied it closely. It still had hair and skin on its body. From these things, scientists could learn a lot about how it lived. Salam, bugün sizlərlə yanvar ayında keçirilən sınağın ingilis dili suallarının izahlarına baxacağıq. Səsin əvvəlində listening mətni dinlədik, indi isə birbaşa cavablara baxaq. Birinci sualımız, what is the passage mainly about? Mətn özü nə haqqdadır? Mətn təbii ki, buzun içərisində donmuş bir heyvan haqqındadır. Ona görə birinci sualın cavabı D variantıdır. İkinci isə doğru olanları istəyir bizdən. Hansı cümlələr doğrudur? İkincidə baxırıq. Deməli, əslində burada üçüncü suala baxsaq, üçüncü cümləyə daha doğrusu baxsaq, deyir ki, donmuş mamutların nə dərisi, nə də saçı yox idi bədənində. Əslində isə səsdə deyilir həm saçı, həm də dərisi var. Ona görə üçüncü cümlənin çıxmaqla əslində B, C, D və E variantı gedir. Qalır A variantı. A variantı doğrudur. Həm də ikinci cümlə təbii ki doğrudur. Çünki hal-hazırda dünyada onlar mövcud deyillər. Səsdə də bu qeyd olunur. Birinci cümlədə keçmiş haqqında məlumat toplamağın tək yolu buzları araşdırmaqdır. Yəni buzu, o dövrü araşdırmaqdır. Ona görə bir də doğrudur. 1, 2, A variantı düzgün cavabdır. Keçirik növbəti cümləyə, suala. Deməli, how could Russian scientists learn which plants grow in the days when mammoths live? Yəni, mamutun yaşadığı dövrdəki bitkiləri, hansı bitkilər yetişdiyini Rus alimləri necə öyrənirdilər? Deməli, donmuş mamutun mədəsindəki donmuş qidalara baxaraq onların hansı bitkilərlə qidalandığını və nəticədə o dövrdə hansı bitkilər olduğunu tapmaq mümkün idi. Dördüncü suala baxırıq. Deməli, mamut biraz fildən fərqlidir, amma oxşar tərəfləri də var idi. Oxşar tərəfləri odur ki, hər ikisinin uzun burnu və uzun dişləri var. Ona görə long nose and long tusk səsdə də qeyd olunur. Dördüncü sualın cavabı C variantı. Beşinci suala baxırıq. Nəyə görə min illərlə mamut eyni qala bilir? Təbii ki, dondurucu variantı doğru da var. Bunu da silib keçirik ilk mətnimizə. Deməli, bu mətn Avropadakı irs günləri ilə bağlı olan tədbirlər haqqındadır. Deməli, birinci cümləmiz insanlar bu saytları, yəni EHD-nin saytlarını pulsuz, yəni ziyarət edirdilər. Bu doğrudur. It's true. Burada baxın bu cümlədə
This allows people to enjoy free visits. Yəni free pulsuz deməkdir. Pulsuz ziyarət eləyə bilirdilər, pul almırdılar onlardan. Ona görə 6.1 düzdür. Belə qoyaq, bütöv baxmaq üçün silək bunu. 6.2-də deməli EHDs have been held for about 39 years, yəni 39 ildir ki, keçirilir. 1800, üzr istəyirəm, 1985-ci ildə başladığını nəzərə alaraq və günümüzdə də davam elədiyini nəzərə alaraq 39 və daha çox ildir ki, keçirildiyini götürə bilərik. Yəni bunun bitməsi haqqında heç bir məlumat verilmədiyi üçün hələ də davam eləyir də. Ona görə bəli, düzgündür, 39 ildir ki, keçirilir. 6.3-də ölkələrin qoşula biləcəyi yalnız bir mövzu var deyilir. Amma ümumiyyətlə only varsa adətən səhv çıxır, amma yenə də baxmaq lazımdır mətndə. Mətnin son cümləsidir əslində. Orada deyilir ki, hər bir ölkə əslində özünə uyğun or a theme of their choice bu hissə ilə əslində tapmaq olur. Yəni hərə öz üçün mövzu seçə bilər. Mütləq deyil ki, bir mövzu ətrafında söhbət aparılsın, müzakirə aparılsın. Ona görə də yalnız bir mövzu deyildiyi üçün bu səhvdir. Elə üstündən xətt çəkilmiş kimi hesab eləyək bunu. 6.4-də isə Avropa Şurası 20-ci əsrin ortalarında İrs günlərini açdı. Bəli, 1985, üzr istəyirəm, 1985 20-ci əsrin sonlarıdır. Amma burada ortaları deyil, middle olduğu üçün bu səhvdir. Middle olması üçün 50-ci illər falan olmalıdır. Ona görə it's false. Okay, bunları silib yenə davam edirik. Gəldi 7-ci suala. Aha. 7-ci sualda deyilir ki, əksər günlərdə bir neçə sayt açıq olmasa da, yaxud da baxmayaraq ki, bir neçə sayt açıq deyildi. A variantıdır. People can visit them on the European Heritage Days. Avropa irs günlərində onları ziyarət edə bilirdilər. Dəqiqə. Burada qeyd olunub. Bu hissədən götürülür. Thousands of monuments are sites open their doors. Some of them. Deməli, onlardan bəziləri ictimaiyyətə, yəni ilin əksər günlərində bağlı olur, amma bəziləri də açıq olur. Yəni insanlar ziyarət eləyə bilir. Bu hissədə qeyd olunub. 8-ci suala baxırıq. 8-ci sualda ümumiyyətlə EHD-nin təşkilatçılarının məqsədi nədir sualını verib. 8-də B variantıdır. White Europeans to respond socio-political process. Deməli, Avropalılar sosial-siyasi proseslərə reaksiya verməyə dəvət eləmək. Bu cümlə var olduğu kimi. Baxın bu hissədə. White Europe to respond to the social, political and economic challenges of the culture sector. Eynilə bu cümlədə var. Keçirik 9-cu suala. Öncə bunları silək.
Sualda isə awareness sözünün mətndəki izahını istəyir bizdən. Awareness bir şeyin fərqində olmaq, qəbullanmaq, bilmək kimi tərcümə olunur. O da Y variantında da elə knowing-lə tapmaq olar. Knowing that something exists and it's important, being interested in. Bir şeyin mövcud olduğunu və vacib olduğunu bilmək və onun marağında olmaq kimi tərcümə olunur Y variantı. Gəldik 10-cu suala, açıq sualımıza. Cavab 1. Sualda bu mədəni tədbirlərin təşkilində kim məsuliyyət daşıyır? Məsul şəxsdir kimi sual verilib. Burada deməli bu vizinlə başlayan cümlə each country, network, regional, local authorities, civic, private groups, thousands of volunteers are in the charge of organizing event. Bu tədbirləri təşkilləmək üçün könüllülər, vətəndaş və özəl qruplar, hakimiyyət orqanları və s. hamısı məsuliyyət daşıyır. Bu eventə qədər olan hissədə qeyd olunub. Bir də 3-cü sualda nə qədər, hər il təxminən nə qədər insan iştirak edir bu EHD-lərdə? Burada o da qeyd olunub 20 milyondan çox. Hər il insan bu tədbirlərdə iştirak eləyir. Yəni ona da cavab olduğu üçün 1-3 düzgün cavabdır. Keçirik növbəti mətnimizə. Biz 11-15-ci sualları əhatə eləyir və başlayırıq true false-dan. Marty Klein is an average moviegoer who assists blind people. Deməli, Marty Klein kör insanlara kömək edən adi bir kino izləyicisidir kimi qeyd olunub. Amma kino izləyicisi deyildi, o it's false. Çünki o kör olan insanların kinonu anlaya bilməsi üçün bir sayt yaratmışdı. Hansı ki, kimsənin ehtiyacı olmadan. Mətndə isə bu burada qeyd olunub. Marty Klein, who is blind, created a website Blindspot to help people choose movies that they can follow without the help. Demək, heç kimin, yəni axıra kimi oxumadım, heç kimin köməyi olmadan kinoları başa düşmək üçün, anlamaq üçün olan bir Blindspot adlanan bir veb-sayt yaradıcısıydı. Ona görə 11.1 false olaraq götürülür. Deməli, 11.2-də isə the reviews created by Marty Klein are available on the internet. Yəni internetdə hələ də Marty Klein haqqında Marty Kleinin daha doğrusu rəyləri hələ də var. Yəni qalıb. Bu da düzgündür. Mətndə də bu haqda var. Deməli, bu hissədir. İkinci abzasının son cümləsi. His reviews are still online, but the site is no longer updated. Deməli, onun rəyləri hələ də var, online'dır, amma uzun müddətdir ki, update olunmur, yəni yenilənmir. 1.3-də isə keçirik artıq bura. Bunları silək. 1.3-də isə axırıncı paraqraf nə ilə başlaya bilər? Tələbələrin ən çox çətinlik çəkdiyi hissə buradır. Deməli, üzr istəyirəm, biz 11.3, 11.4-ə baxmalıydıq. Deməli, 11.3-də asanlıqla tanınan səsləri olan filmlər yüksək reyting yığır. Bu da düzdür. True.
movie başlayıcısı var. Received a high rating if it has only few main characters whose voice are easy to recognize. Hansının ki səsi asanlıqla tanına bilir. Əsas o xarakterlər, yəni daha doğrusu obrazlar daha çox yüksək reytinq yığır filmlərdə. Yəni bu da true götürülür. 11.4-ə baxaq. Both blind movie reviewers uh, created website. Hər iki kör film reyçisi bir website yarattı. Biri Marty idi. İkincisi isə J4, 3-cü abzasda bu haqda yer alıb. O da bir website yaratmışdı bu haqda. Körlər üçün, gözləri görməyən insanlar üçün. Yəni hər ikisi də bir website yaratmışdı deyə 11.4-ü də true götürürük. Keçirik 12-ci suala. Hı -hı. Bayaq danışdıq bu haqda. Deməli, axırıncı paraqraf nə ilə başlaya bilər? 12-ci sualda e, B variantıdır. Deməli, növbəti cümlədə axırıncı paraqrafın o boşluqdan sonraki cümləsində yazılıb ki, baxaq. Sometimes it's nice to go to a movie without reading reviews and knowing what to expect. Deməli, bəzən rəyləri oxumadan və nə gözləyəcəyini bilmədən filmə getmək xoşdur. Sonra burada kinoteatrların yaratdığı üstün tərəflərdən danışır. Hansı ki, xüsusi effektlərdən istifadə olunur, səhnələr təsvir olunur o effektlərlə və dekorasiyalarla, hansı ki, gözü görməyən insanlar o anı, o səhnəni təsəvvür eləyə bilsinlər və anlaya bilsinlər orada nə baş verir. Bunun başlanğıc cümləsi ola bilər B variantı. Movie theaters have created necessary conditions for the blind to enjoy movies. Deməli, kinoteatrlar bəzi zəruri şeylər yaradıblar ki, kör insanlar kinodan zövq ala bilsinlər. Sonra ardıca dekorasiyalar, səs effektləri və s. Yəni onunla uyğun cümlə gəlir, cümlələr gəlir. 13-cü sualda isə to help blind people some theaters deməli kör insanlar kömək eləmək üçün bəzi teatrlar. Bu da C variantıdır. Offer special gadget playing a recording description of the movie. Xüsusi cihazlar, hansı ki, təsvirini göstərən, yəni filmi təsvir edən xüsusi cihazlar təklif eləyir insanlara. Hansı ki, burada simsiz qulaqcıq və s. onlardan bəhs eləyir. Səslə bağlı olan. 14-cü sualda isə bunları silək ki, qarışdırmayaq digərlərinin cavabı ilə. Keçdik 14 və 15-ə. 14-cü sualda appreciate sözünün mətndə mənasını istəyir bizdən. Appreciate qiymətləndirmək, dəyərləndirmək deməkdir. Yəni bir insanın, bir kəsin yaxşı xüsusiyyətlərini görmək və tanımaq. B variantı. Appreciate, qiymətləndirmək kimi. To recognize the good qualities of somebody or some. Nəyinsə və kiminsə yaxşı xüsusiyyətlərini tanımaq, bilmək kimi götürmək olar. 15-ci suala baxırıq. Deməli, düzgün cavablar. Hansı suallara cavab var kimi götürülür? Düzgün cavabımız 1, 2 və 3-dür. Çünki 4 və 5-də deyir ki, hansı 4-də deyir which movies, yəni hansı kinolar sırf kör insanlar üçün yaradılıb. Burada konkret kino adı olmalıydı, elə bir ad çəkilməyib. 5-də də hansı kinoteatrlar simsiz qulaqcıqlardan istifadə eləyir. Orada da kinoteatrın adı yox idi. Amma 1, 2, 3-ü götürmək olar. Bir də Marty Clay'nin məqsədi nə idi vebsayt yaratmaqda? Bayaq qeyd elədiyimiz kimi kör insanlara
filmi hiss eləməyə, anlamağa, yəni oradakı səhnəni anlamağa kömək eləmək idi. İkinci, what kind of stories did Klein prefer? Hansı növ hekayələri Klein üstün tutur, hansıları bəyənir? Baxın, burada yazılıb ki, Klein also liked interesting stories without too many changes. Deməli, Klein xoşlayır ki, o hekayələri xoşlayır ki, orada zaman və yer çox da dəyişdirilməsin. Yəni dəyişikliyə uğramadan göstərilən hekayələri xoşlayır. Which kind-da cavab olaraq götürə bilərik onu. Bir də 3-ə baxaq. 3-də. İnsanları Forenin rəylərini oxumağa nə vadar eləyir? Çünki Fore 3-cü abzasda yazılmışdı. Hmm, Deməli, and his writing skills bu hissə and sense of humor are what keep people reading his reviews. Deməli, onun yazı bacarıqları və yumor bacarığı insanları onun yazılarını oxumağa, rəylərini oxumağa vadar eləyirdi. Üçə də cavab budur. Beləliklə biz iki mətnin suallarına baxdıq. Keçirik son 5 qrammatikaya. 16-da antonim cütlüyünü tapmalıyıq. Deməli, antonim cütlüyü bir-birinin əks mənası olmalıdır. A-da hər ikisi də təsadüfən deməkdir, yəni sinonimdir. B-də şən, əyləncəli, bu da sinonim kimi götürülə bilər. D-də də aydın, düz, bu ümumiyyətlə əlaqəli deyil çox da. Y-də empty, vacant, boşluq, boş deməkdir, yəni boş iş yeri və yaxud da boş. Bu da sinonim kimi götürülə bilər, amma C variantında belə qoyaq. C variantında isə attentive, careless, yəni diqqətli və vecsiz bir-birinin antonimi olan sözlərdir. 16-cı sual C variantı oldu. 17-yə baxırıq, make-up story-dir. Make-up story. Birinci başlayır 4-nə. A dog with a large piece of meat came to river. Deməli, bir it ağzında böyük bir ətlə çaya yaxınlaşdı. 2. There was a little bridge over it. Onun üzərində bir körpü var idi, kiçik bir körpü. 8-də the dog decided to cross the bridge. Deməli, it qərar verdi ki, körpünü keçsin. 5. While crossing the bridge, he looked down and saw another dog. O körpüdən baxarkən, aşağıya keçərkən bir aşağıya baxdı və balaca başqa bir it gördü. Birinci, he had a large piece of meat in his mouth. Onun da ağzında böyük bir ət parçası var idi. 3. What he saw was in our reflection in the clear water. Deyir, o aydın, təmiz suda öz əksini gördü. Sonra gəlir 7. He dropped his own meat and tried to take the other. Deməli, o ağzındakı əti düşürtdü və onu götürməyə çalışdı. Və 6. But instead of getting anything, he lost his own meat. He dropped his own meat and tried to take the other. O öz ətini düşürtdü və digər itin ağzındakı əti götürməyə çalışdı. 6-da isə but instead of getting anything, he lost his own meat. Deməli, ancaq onun əvəzinə isə heç nə almadı, qazanmadı. Yəni nəsə almaq əvəzinə o öz ətini də itirdi. Çünki onun əksi idi də, başqa et deyildi. B variantı. Keçirik 18-ci suala, bunu silək. 18-ci sual. What is the meaning of the following sentences? 18-ci sual. 1. The dog was very happy. 2. The dog was very sad. 3. The dog was very angry. 4. The dog was very sad. 5. The dog was very happy. 6. The dog was very sad. 7. The dog was very angry. 8. The dog was very sad. 9. The dog was very happy. 10. The dog was very sad.
18 və 19-u. Yox, aşağıda qaldı. Deməli, 18-ci sualda düzgün passive voice tapmalıyıq. 3 deyil ümumiyyətlə, çünki 3-də mübtəda var. Bizə passive voice-da mübtəda lazım deyil. 3-də deyir he has been abroad on business for a long time. O uzun müddətdir ki, biznesə görə xaricdə idi. Yəni kim xaricdə idi? O xaricdə olub. 3 getdi və 1-də by ortada işləndiyi üçün məchul növ sayılmır, təyin sayılır o. Ona görə o da deyil. Qalır 2, 4. Their tent has been torn by the storm. Onların çadırı külək tərəfindən cırıldı. By the storm'u çıxarsaq, their tent has been torn. Yəni onların çadırı cırılmışdı. Kim tərəfindən bilmirik. 4-də də he has been hurt in the battle. O döyüşdə yaralanmışdı. Kim yaralayıb onu da bilmirik. Ona görə passive voice olaraq 2, 4 düzgündür. 19-da complete the sentence. I did not see him yesterday. Deməli, past simple-ın inkar cümləsidir. Və biz bunun qısa cavabını, short answers olanı tapmalıyıq. İnkar cümlənin davamı olduğu üçün neither-dan olmalıdır. Neither-dan sonra da köməkçi fe'l, sonra şəxs gəlməlidir. Ona görə C variantı. To olmaz, also olmaz. So da təsdiqin davamıdır. Ona görə B-də olmayacaq. Sonra 20-ci suala baxırıq. 20-ci sualda da düzgün inkar cümləni tapmalıyıq. Deməli, to avtomatik çıxır. To olan hissədə, yəni to olan cümlə inkar cümlə olmur. Y-də 2 inkar var, olmaz. C-də inkardan sonra sam yox, eni gəlməlidir. Qalır B ilə D. Deməli, burada need-dən sonra əvəzlik gəldiyi üçün bu olur avtomatik əsas fe'l. Əsas fe'ldə olanda onun sualı inkarı did-dən düzəlməlidir keçmiş zamanda. Ona görə də D variantı düzgündür. Və beləliklə biz 20 sualın izahına baxdıq. Aşağıda da essay topiklər var. Onları da yazanlar müvafiq qiymətləndirilib. Dinlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.